Mən Astara rayonu Akivan qəsəbəsi Məhəmmədov Tofiq Oğuz oğluyum. Dəfələrlə çıxış yolunda zadda da bildirmişəm. Çıxış yoluna baxmaya, yenə rayonda bəzi qurum məmurlar tərəfindən mənə və mənim ailəmə təzyiqlər davam edir. Təzyiqlərində də biri budur ki, 2016-cı ildə dövlət verdiyi torpaq ailəmə. O torpağı Əbizər adlı bir şəxsə satmışam. Arasında 2 il keçməyinə baxmayaraq, indi iddia qaldırıb həmin adam ki, Yusif Həmidoğlunun adındadır o torpaq. 57 sot Yusifun adına torpaq var, ancaq faktiki ola gəlib 42 sot torpağa girib. Mən də Astara rayon icra başçısına yazılı sürətlə müraciət eləmişəm. Ayı özləmədə də hamısı müraciət edir. Torpaq şöbəsi, Bakı şəhər arxivə, dəyə bütün rəsmi qurumlara müraciət eləmişəm ki, 1996-cı ildə istirahat gedir, 1999-cu ildə torpaq verilib bizə. Bütün torpağa hamısı yerindədir, sadəcə o bizim ailəmizə pay torpağı çatan torpaq, həmin torpağın yeri yerindədir. Hansı səbəbəcərə səbəb göstərmirlər. Həmin adam da torpağı vermişəm ona 1540 manata. İndi o adam da məhkəməyə iddia qaldırıb, 1540 manat bir üstəyi deyil, mənə daim istəyən 3000 manat, bilməm, mənə mənəvi o şey çıxadı bu hissini 15 min manata qədər. Mən də bunu açıq-açıq belə bilirəm ki, ona görə ki, 2 il bundan qabaq bu torpaq sənəti düz idi, indi çıxıb meydana, bu sırf bunun başlığında qalan Astara rayon icra başçısı Qəzənfər Ağayev, Astara rayon baş polis idarəsi, Astara rayon prokurori, Astara rayon icra şöbəsi Cəbrayil Salmanov. Bura təzyiq eləməyinə görə mənə bu yolu aratıblar. Heç evdəkilər sənət dalınca da gedirlər, sənət vermirlər. Obusiyaya gedirlər, sənəti vermirlər. Mən bilmirəm, bu prezident, məmur, dövlət qurumları seçiləndə bu məmurlarca tapışırır ki, xalqa xidmət edirlər. Dayıdır, mən başa düşmürəm ki, bu prezident məmurları seçiləndə deyirlər ki, sən vatəndaşın başını əz, sən vatəndaşı əziyyət ver, işgəncə ver. Məmura deyirəm ki, sənin sənətindir. Məhkəməyə deyirəm ki, sizin sənətidir. Məhkəmə rayı ekspertə göndərməlidir bu çağacı, ekspertə təyin eləməlidir Bakıdan. Ekspertə nümayəndələr gəlməlidir, torpağımı araşdırmalıdır, həqiqətən mənim torpağım nədir? Bura heç bir əmniyyət mənə vermirlər. Yusif bilmirəm, pul verir buralara, nə verib, sadəcə onlar başım çıxmır. Ancaq sadəcə olar odur ki, bu Astara rayonda məmur, Astara rayon icra başçısı Qəzənfər Ağay başda olma şərtində, Astara rayon bələdiyyədə əgər 256 dənə sənət bələdiyyədə torpaq sənəti isə, bu nə deməkdir? Bu prezident dəfələrlə çıxışır, bu prezidentin çıxışı rayonuna baxmırlar. Onda belə çıxır ki, qardaş, Azərbaycan bir dəstə məmur tərəfində idarə olunur. Vətəndaşa yer yoxdur. Azərbaycanda söz azadlığı yoxdur. Azərbaycanda insan haqqları yoxdur. Azərbaycanda insan haqqları olsaydı əgər, gəncləri məhv eləməzdir. Gəncləri var. Gəncləri sözü düzün deyirlər. Məmurların ofşor zonalarını, olqadığı pulları deyirlər ki, sənin məmurun filan yerdə korrupsiya əməlləridir, açıb aşkar göstərir ölkə başçısına. Ölkə başçısı isə o adamı götürüb basır içəri, narkotik adına, bilmirəm, küllü miqdanda saxta pul adına. Bir hafta bundan qaba cəbhəçilərin 4 dənə üzvü, Ruslan Nəsiri, Ağiy Məhrəmi, Qarabağ qazisi 2-ci əlri, Babak Həsəni saxta pul iddiamla həbs ediblər. Orayı həbs eləmək lazımdır. Sənin offshore zonasına məmura uğradığı pulları aparma yerində orayı həbs eləmək lazımdır. Gənclərə söz azadlıq vermək lazımdır. Gənclərə demokratiya, söz azadlıq. Ona görə ki, bütün xarici ölkələrə söz azadlığı üstündə meydanlara çıxır. Sabah Qarabağ müharibəsi olsa, gəncləyirsən birinci Qarabağa buraxırsan. Hansı məmurun oğlu indiyə qədər gedib Qarabağda, Şuşada, Laçında döyüşüb? Heç bir məmurun oğlu. Ancaq kasıbın uşaqları gedir, şəhid olur. Ahadi Rəcəbi isə deyir ki, bu şəhid
şahidi belə şişdirmə lazımdır. Adil Rəcəbiyə mən buradan efir vasitəsilə səsləndirəm. Onun hansı qovumu, övradı gedib Qarabağda vuruşub. Heç biri. Əgər mənim bu səsimə, mənim sənətim işimi düzən varsa, mən buradan birbaşa ölkə başçısına səslənirəm. Əgər ölkə başçısı deyirsə, Azərbaycanda qanun var, insan haqqları var, demokratiya var, söz azadlığı varsa, əgər mənim səsimə səs verməsə, aclıq aşkəsi çəkidərəm. O sərbəcəyə ki, aclıq aşkəsi çəkidərəm ki, astarada bir dəstə oğru məmura, bir məni yox astaranı talan edirəm. Bu talana son demək lazımdır. Bu manakırıya son demək lazımdır ki, bu gəncləri söz azadlıq vermək lazımdır ki, gəncləri nəsrini kəsmək lazımdır. Ayıyam haradan gətirsin, atam infarkt xəstəsi, iki dəfə infarkt keçirir. Atam haradan gətirsin, gəlsin 15 min manat pul versin torpağa deyə. 1540 manatdır satdığı torpaq, indi bu adam iddia qaldırır ki, 15 min manat mənə pul vermir. Mən zəhmət çəkmişəm. Astaray məhkəməsi bu işi araşdırmadı, Konstitusiya məhkəməsi bu işi araşdırmadı. Baş bırakıb bu işi araşdırmaydı. Ola hansı səbəbə görə oturub orada bilmirəm. Əgər mənim səsimə səs verməsə, Amerika səfirinin qabını, Avropanın, Qızıl Aypara cəmiyyətinin qabını aclıq aksiyası keçirdəm. Ya tutarlar məni, tutsunlar, nə yerə eləsinlar.